Hər vaxtınız xeyirli olsun, dəyərli müştərilərimiz. Yeni bir mənzil çəkməyə gəlmişik. Xırdalanda Heydər Əliyev parkının üzbəz olan yerləşən binada. Bura hazır evimizin qonaq otağına daxil olur, amma çəkiliş balkondan başlamışdı. Yəni, evin içərisində nə görürsünüzsə, bütün əşyalar hamısı qalacaq evin içində. Yəni, bu televizordan başqa bütün əşyalar qalır içində. Ümumi 78 kvadratdan ibarətdir. Bir otaqdan 3 otağa düzəlib. Bura bir mətbəxidir. Görürsünüz kimi tam təmirli vəziyyətdədir. Mətbəxin də pəncərəsi mövcuddur. Zalıdır. Belə bir fiqur alçıpanla yığılıb. Yəni, dizayn işləmələri çox yüksək səviyyədə görülüb burada. Burada isə uşaq otağıdır. Kupçalı bir evdir. Ümumi kvadrat 78 kvadratdır. Bura qonaq otağıdır. Evimizə əsas giriş qapısı buradan ibarətdir. Gördüyünüz bu əşyaların hamısı qalacaq evin içində. Mərtəbəsi 13 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Kupçalı mənzildir. Start olaraq 92 min manat qoydum. Real alıcılar olanda yenə indirim olunacaq. Sanitar qovşaları da ayrı aralıqdadır. Bura tualetidir. Bura isə hamamıdır. Video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmağınızı, video bəyənməyinizi sizdən gözləyəcəm. Sağ olun.